Leopard, sana varam qabı. Sana var, irəliyə biləsənsən. Leopard, sizin lansersəsiz. Mən bu vişkanın solundayam. Vişkanın solunda. Solu sağı, solu sağı. Başa düşdüm qabı. Qəbul doxsun. Yollar biz mühafizəsi saxladıq, keçdilər, indi gedirik qabağa. Burada onların atdığı yeri biz görürük. Mən öz koordinatımızı verəyim. Koordinatımıza görə qabağımızda hardasa bir 5-6 kilo, 4-5 kilometr qabağımızdadır. Meşənin içində oradan atırlar, düz bizim üstümüzə atırlar. Oranın koordinatını atsalar, biz onları yönləndirə bilərik, yəni bizimkiləri. Aydındır, başa düşdüm. Aşağı düşdüm, ancaq görməyəcəm onları. Yaxşı, başa düşdüm. Sən yetərincə qüvvən var, qardaşım. Torpaq bizim torpaqdır, biz almalıyıq. Davay, davay, ancaq irəli. Başa düşdüm, qəbul. Başa düşdüm, qəbul.